Tərtər rayon icra başçısı Müstəqim Məmmədov rayon sakinləri ilə görüş zamanı sakinlər tərəfindən qovulub. Bu barədə özünün Facebook səhifəsindən Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı məlumat paylaşıb. Partiya sədri icra başçısı qovulan görüşdən videonu yayımlayaraq bu qeydi paylaşıb. Sadə bir sual verir insanlar, necə olur ki, cəmaata dövlətin verdiyi vəsaiti icra başçısı mənimsəyir. Onsuz da əhali min bir müsibət çəkib. Sərhəd kəndinə niyə belə münasibət olmalıdır? Niyə kənd sakinlərinin bir qisminə pul verilir, digərlərinə yox? Seçim hansı kriteriya üzrə aparılır? Tək buna cavab versinlər, yetər. Davam olacaq deyə partiya sədri əlavə edib. Çekil. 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 Çek